35 yaşında yeni yetməli yaşayan mən. Akne yeniyetməlik dövründən sonra gecikilir. Tabii ki bu fikir yanlış. Yeniyetməlik dövründə daha aktivdir. Amma yalnız o dönemdə olur. 35 yaşından sonra, 50 yaşından sonra belə aktiv akne hallarına rast gəlir. Bu isə bizim hormonal balansına səbəb olan problemdir. Hal-hazırda pasientimizin 35 yaşı var və bugün bizim yanımıza akne üçün seanslara başlamaq üçün gəlmişdir.